Ağdam, Füzuli və Xocavənd rayonlarında Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov dövlətimizin başçısına Quzey Xırman və Güney Xırman kəndlərində sosial infrastrukturla bağlı görülən işlər barədə məlumat verdi. Güney Xırman Xocavənd rayonunun eyni adlı inzibati ərazi dairəsində yerləşir. Kənd 1992-ci ildə Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilmişdi. 2023-cü ildə keçirilən antiterror əməliyyatı nəticəsində kəndin işğalına son qoyulub. İşğaldan əvvəl sakinlər əsasən heyvandarlıq, üzümçülük və əkinçiliklə məşğul olub. Burada 2 məktəb, uşaq bağçası, xəstəxana, mədəniyyət evi, klub, kitabxana, idman kompleksi, çörək istehsalı müəssisəsi və rabitə şöbəsi fəaliyyət göstərib. Kənddə ümumilikdə 549 fərdi ev var. Onlardan da 172 yararsız, 379-u qismən yararlıdır. Hazırda 50 ev istismara hazırdır. 147 evdə isə təmir işləri davam edir. Digər 182 evin də təmir bərpası ilə bağlı hazırlıq işləri gedir. Bir neçə gün əvvəl kəndə 18 ailə, 72 nəfər qayıdıb. Burada sosial infrastruktur sahəsində bir sıra işlər görülüb. Yeni qaz xətti çəkilib, mövcud xəttdə isə bərpa işləri aparılıb. Subartizan quyularında nasos avadanlıqları quraşdırılıb. Nasos stansiyasının tikintisi davam etdirilir. Kənd daxili su şəbəkəsi yenidən qurulub. Fiber optik kabel çəkilib. Quzey Xırman Xocavənd rayonunun eyni adlı inzibati ərazi dairəsinə daxildir. 1992-ci ildə işğal olunan kənd Azərbaycan Silahlı Qüvvələrinin 2023-cü ildə həyata keçirdikləri antiterror əməliyyatı nəticəsində işğaldan azad edilib. İşğaldan əvvəl kənd sakinləri üzümçülük, taxılçılıq və heyvandarlıqla məşğul olublar. Burada orta məktəb, uşaq bağçaları, klub, kitabxana fəaliyyət göstərib. Quzey Xırman kəndində 447 fərdi ev var. Onlardan da 65-i yararsız, 382-si isə qismən yararlıdır. 244 evdə təmir bərpa işləri aparılır və bunlardan da 100-ü artıq istismara hazırdır. Digər 144 evdə aparılan işlər növbəti aylarda yekunlaşacaq. Qalan 138 evdə isə təmir bərpa işləri ilə bağlı hazırlıq gedir. Bir neçə gün əvvəl kəndə ilkin mərhələdə 21 ailə, 87 nəfər qayıdıb. Kəndin sosial infrastrukturunun yaradılması istiqamətində bir sıra işlər görülüb. Belə ki, yeni qaz xətləri çəkilib, mövcud xətt bərpa olunub. Subartizan quyuları nasos avadanlıqları ilə təchiz edilib. Su şəbəkəsi və nasos stansiyası yenidən qurulub. Mövcud transformator məntəqələri, elektrik hava xətləri və kənd daxili elektrik şəbəkəsi bərpa olunub. Fiber optik kabel xətti çəkilib. Bundan başqa 460 şagird yerlik Quzey Xırman kənd tam orta ümumi təhsil məktəbinin və 40 yerlik Körpələr evi uşaq bağçasının binaları təmir olunub. Kənddə ictimai iaşə obyektləri istifadəyə verilib. Sonra Prezident İlham Əliyev kənd sakini İsa Gözəlovun evində oldu. Salam canım, hoş geldiniz. Salam, hoş gördük. Hoş geldiniz. Hoş geldiniz. Çok sağ olun, hoş geldiniz. Salam aleyküm. Salam. Biz çok sevindik ki Cənab Prezident. Biz çok sevindik ki bugünkü günde bu bizim için yani tarihi kalan bir gündür ki önde de boyunca Qarabağ'a qayıtmışıq. Hoş gelmişsiniz. Evet, sağ olun, hoş geldiniz. Allah Siz burada rahat yaşayacaksınız. Doğma Qarabağ torpağında. Bəli, sağ olun, çok sağ olun. Çok güzel bir gündür ki evladımda özür istəyirəm. Əskəriyə buradan yola düşəcək inşallah. Ne var? İnşallah həftənin birinci günü. Çok güzel, çok yaxşı qulluq elə. İnşallah, çok sağ olun. Siz de hoş geldiniz bu önde. Necədir, ev şəraitiniz necədir? Yaxşı, hər şey yaxşı. Qaydasında. Keç. Baxcanızdır. Bəli, Cənab Prezident. Qaydı qədər böyükdür. Neçə burada bir günə otursun. İnşallah dostlar əkəcəyik, Allah izniyle. Yemək olur. Meyve ağaçları da. Bəli, bəli, hər şey yaxşı. Yerin arasını yaradılar. İnşallah. Çok geniş. Girişte her şey alalım. Bir gün yok şimdi burada. 4 günlere geldik. Çok yaxşı seyir. Bəli, çok yaxşı seyir. Her şey alalım. Bəli, çok güzel əla. Allah sizi korusun. Biz fərq edik. Sağ olun. Süper yaşayın burada. Çok sağ olun. Buna layıksınız. Çok sağ olun canım. Uzun iller köçkün hayatı yaşamak Çətin bir gün. çətin şey. Evet. Mən ömrümdə 44 gün vətən müharibəsi iştirakçısıyam. Biz sizinlə fəxr edirik ki, bütün dünyaya siz nümunə bir ölkə basınız ki, hər bir vətəndaşın yanında belə səmimi, belə rahat gəlirsiniz, hər bir vətəndaşı əsmə ki, bir dövlət başçısı kimi xeyir dua verirsiniz. Bu bizim üçün tarixdə qalan bir gündür ki, biz Cənab Prezidentimizin xeyir duasını alırıq günlər yeni elinizdə. Sağ olun. Size teşekkür ederim. Çok sağ olun. Vətənin qorunmasında fəal iştirak eləmişsiniz.
Və 44 günlük Vətən müharibəsi bizim şanlı tariximizdir. Bəli, Allah Qürur sağ mənbəyimdir. Çox sağ olun. Hansı istiqamətlərdə işlədik? Cəbrayıl Zəngilan Qubadlı Vərdən bilir. Çox sağ olun ki, gəlmişsiniz. Biz özümüz Xocalı Bakı kəndləri. Siz cəmaatı, qaşqınlar hamısını yer elədiniz, torpaqlarımızı aldınız. İndi hamısı öz torpağında, öz yerində, yurdundadır. Çox sağ olun, Allah bana sağ olasın. Allah sığırtı əlməsin, Allah canını sağ olasın. Sağ olun başkanım. Allah uzun ömür versin ki, Doğma Qarabağ torpağında bundan sonra uzun, gözəl, firavan həyat yaşayasın. Çox sağ Sağ olun. olun. Allah ölümlərimizə rəhmət eləsin. Böyüyəcək. Allah ölümlərimizə rəhmət eləsin. Onun Allah rəhmət çox eləsin. gözəl ki, böyük sizin kimi bir evlat var ki, ulu öndərimizin də arzusunu yerinə yetirsin. Ulu öndərimiz həmişə deyərdi ki, Qarabağlar hamısı öz yerinə qayıdıb, öz Öz yerinə yerine qayıdacaqdır. Allah rəhmət eləsin Qayıdacaqdır. ulu öndərimizə. Ayrılar. Gözü görmədi ama siz qaytardınız. Böyük qayıdış proqramı da uğurlu icra edilir. Demək olar ki, hər həftə olmasa, hər ay bir qrup keçmiş köçkün öz doğma torpağına qayıdır, yerləşir. Bax, dövlət tərəfindən belə gözəl Çox evlərlə gözəl, təmin çox edilir. gözəl. Burada iş şəraiti gözəldir. Yaşamaq üçün gözəl şərait var. Gözəl mənzərəli yerlərdir, Bəli. səfalı yerlərdir, suyu var, Hər şey. təmiz havası var. Təmiz havası. Torpağı da gün bitdi. Siz də ki, bu Qarabağlılar yaxşı Əkib bilirsiniz ki, çəkib buranın çox gözəl torpağı var. Əkib becərmək, mallarla məşğul olmaq, yəni ölkəmizi gücləndirmək, Əsas Qarabağı çiçəkləndirmək Bəli, biz daim hamımızın işidir. daim sizin yanınızdayıq cənab prezident. Bu işğal dövründə harda Biz yerləşdik? Beyləqanda. Beyləqan. Dövlət tərəfindən Bəli, salınan qəsəbədən, Qəsəbə. Xocabənd. Xocalı qəsəbəsi. Burada şərait. Çox gözəl. Çox gözəl. Əsas odur ki, doğma vətəndir, torpaqdır və Qavalda da kurort havasıdır. da. Bəli, bəli, çox gözəl. Gözəl havası var. Çox sizinlə olan bir xatirə çəkəcək. Hə, gəlin çəkilir, istəyirsiniz çöldə çəkilir. Bəli, bəli, çox Bəli, gözəl. bəli. Necə istəyirsiniz, onu çox qəşəng olur. Bir dənə olan bir təxillikli birinci ölçü baxsın. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun. Təbrik Allah edirəm. sizi qorusun. Çox sağ olun. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun. Mən də fəxr edirəm ki, xalqımız bununla əzəl vəziyyətə ləyaqətlə gözləyir. Məni də torpaqlarından doğulmuşlar. Sən